190 manat müavinət təyin olunan, lakin müəyyən səbəblərdən bundan xəbərsiz olan şəxslər var. Vətəndaşlar ilk ayın müavinətində Azərpoçtun saytında bir dəfəlik ödəmənin təyin edilib edilməməsi ilə bağlı məlumatlar əldə edib ödənişi alırdılar. Bəs ikinci ayın ödənişində bu insanlar nə etsinlər? Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcməddin qızı Teleqraf.com-a açıqlamasında bildirib ki, bu kimi hallarla bağlı müraciət edənlər var. Bəzi vətəndaşlar var ki, qeydiyyat zamanı yanlış əlaqə nömrəsi qeyd ediblər, yaxud ümumiyyətlə əlaqə nömrəsi yazmayıblar. Buna görə də onlara SMS xəbərdarlıq göndərmək mümkün olmur. Əgər vətəndaş əlaqə nömrəsini səhv qeyd edibsə, məşğulluq mərkəzi ilə əlaqə saxlayıb bu barədə məlumat versin. Əsmər Nəcməddin qızı əlavə edib ki, müavinətlərin son verilmə tarixi hələ ki müəyyən edilməyib. Proses davam edir. Vətəndaşları biraz təmkinli və səbirli olmağa çağırırıq. Yaxın günlərdə hər bir vətəndaşa imtina və yaxud təyinatla bağlı SMS göndəriləcək.